Azərbaycanda 49 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Bununla bağlı Nazirlər Kabineti yanında Aparativ Qərargah məlumat yayıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxıb. Şəkərli diabet və ürəyin iskemik xəstəliyi olan 1933-cü il təvəllüdlü vətəndaş vəfat edib. Hazırki dövrdə də ölkəmizdə Min 197 nəfərin koronavirus infeksiyasına yoluxma fakti müəyyən edilib. Onlardan 351 nəfəri müalicə olunaraq sağalıb. 13 nəfər vəfat edib. 833 nəfərin xüsusi rejimdə xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 24 nəfərin vəziyyəti ağır, 28 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhəti stabildir.